İmam Həsən əleyhissəlamın mövlududur. Elə ona toxunmaq istəyirəm ki, Həzrəti Əlinin Həzrəti Zəhra ilə bircə evliliyinin izdivacının ilk meyvəsi İmam Həsən əleyhissəlamdır. Bu hədisi danışmışam, qoyun bayram günü danışım. Atın üstündə gedir, yaxşı bir geyimdə. Geyimdə bir nəfər kafirdir, dinsizdir. Deyir, sənin cəddin deməyib, dünya sicnul mümin və cənnətul kafir. Dünya müminin zindanı, kafirin cənnətidir, deyir bəli. Deyir ki, bəs buna atdı, sən bilmirsən, buna giyim, sən müminsən, imamsan, müsəlmanların imamsan. Sən belə vəziyyətdə, mən kafir yamaq içində, dilənçi kökündə, bu dünyanın harası mənim üçün cənnət oldu və harası sənin üçün zindan oldu. Bir söz neyə neyir, deyir, birinci atdan düşür imam Həsən əleyhissalam, atı bağışlayır ona, deyir, götür. Söhbət, dava bu atın davasısa, verdim sənə. Götür, at sənin. İndi gəl izah eləyim sənə. Sənlə mənə ikimizə də ahirətdəki yerimizi göstərsələr. Cənnətdəki mənim yerimi görsəm, bu dünyada nə qədər rifah içində yaşasam, oyla müqayisədə zindandır. Sənə də ahirətdəki əzabı bu göstərsələr, sən burada nə qədər çətinlikdə yaşasın, orayla müqayisədə, burada sən cənnətdəsən, keyfdəsən.